Yay fəsli bir çoxları üçün istirahət və tətil deməkdir. Xarici ölkələrə səyahət etmək istəyən insanlar isə daha ucuz qiymətə təyyarə bileti əldə etməyə çalışır. Bəs bu yay mövsümündə aviabiletlərin qiyməti necədir? Ötən illə müqayisədə bahalaşma varmı? Bakı və bölgələrdəki hava limanlarından yeni uçuşlar, xüsusilə də low coasterların Azərbaycana gəlməsi gözlənilirmi? Növbəti sujetimiz bu barədədir. Azərbaycanın qonşu ölkələrlə quru sərhədləri bağlı olduğundan xaricə getməyin yeganə yolu hava nəqliyyatıdır. Buna görə də yayda xaricdə istirahət etmək istəyənlər ucuz aviabilet və tur axtarışındadır. Artıq bir neçə aydır ki, turizm şirkətləri müxtəlif istiqamətlər üzrə yay tur paketlərinin satışına başlayıb. Turizm üzrə ekspert Rəhman Quliyev deyir ki, ötən illə müqayisədə bu yay bəzi ölkələrə endirimli aviabiletlər satışa çıxarılıb. Bu da tur paketlərin qiymətinin nisbətən ucuzlaşmasına səbəb olub. Təbii ki, aviabiletlərin qiymətləri tur paketlərə ciddi təsir edir. Çünki tur paketlərinin əsasını təşkil edən aviabiletlərdir. Bugünkü gündə milli aviadaşıyıcımız Azərbaycan Hava Yollarının birbaşa həyata keçirdiyi uçuşların biz əvvəlki illərə nisbətən qiymətini müqayisə eləsək görərik ki, ən azından 20-30% endirimlər müşahidə olunur. Təbii ki, bugün destinasiyalarda daha çoxalır, yəni yeni reyslər açılır. Türkiyənin bir sıra kurort şəhərlərinə, Gürcüstana, Orta Asiya, Körfəz və Avropa ölkələrinə birbaşa uçuşların sayının artırılması tur paketlərin qiymətinə təsir etməklə yanaşı xaricdən Azərbaycana daha çox turistin gəlməsinə də səbəb olub. Bugün birbaşa uçuşlar həyata keçirildiyi məntəqələr, destinasiyalar, təbii ki, bu bir tərəfli qayda deyil, iki tərəfli olaraq turist mübadiləsinin həyata keçirilməsini təmin edir. Yəni, bugün Bakıdan Buxarestə uçan birbaşa avia reys, Rumuniyadan da Azərbaycan, yəni Buxarest şəhərindən Azərbaycana da turistlər daşımaqda, yəni bunu təmin edəcək. Ekspertin fikrincə, endirimli biletlər eləcə də az büdcəli uçuşların sayının artırılması Azərbaycanın turistlər üçün daha da əlçatan olmasını təmin edir. Bəs yeni low-costerlərin ölkəyə gəlməsi gözlənilirmi? Heydər Əliyev Beynəlxalq Aeroportunun mətbuat katibi Nərmin Xəlilova deyir ki, bu istiqamətdə fəal iş aparılır. Sərnişinlərə daha sərfəli səyahət imkanları təklif etmək üçün yeni aviaşirkətlər, xüsusən də aşağı büdcəli aviadaşıyıcılar regional hava limanlarına cəlb olunur. Təkcə Bakıdan deyil, ölkənin digər hava limanlarından da müxtəlif istiqamətlərə beynəlxalq uçuşlar həyata keçirilir. Danışıqlar aparırıq, təkliflər verilir. Əlbəttə ki, son qərar bu istiqamətdir, aviabiletlərin dəyəridir. Bu, artıq aviadaşıyıcılardan asılı olan bir faktordur. Regional hava limanlarından ən çox uçuşlar Türkiyə və Rusiya istiqamətindədir. Çünki tələbat məhz bu istiqamətlərədir. Bununla yanaşı Gəncədən həm də Mineral Nevodaya səyahət etmək mümkündür. Həmçinin iyunun 22-sindən Lənkəran Beynəlxalq Hava Limanından UTR avia şirkəti həftədə bir dəfə Moskvadan uçuşlara başlayacaq. O cümlədən bu istiqamətdə artıq digər aviadaşıyıcıda xidmət göstərir. Hava limanının rəsmisi sərnişinlərə tövsiyə edir ki, yayda hara getmələrinin aslı olmayaraq səyahətlərini əvvəlcədən planlaşdırsınlar. Çünki nəzərə almaq lazımdır ki, yayda artan tələbatın səbəbindən aviabiletlərin və digər xidmətlərin dəyəri də artır və mövcud sərfəli variantlar da tez tükənir. Hətta dünya praktikasına da diqqət yetirsək, tələbatın artması ilə qiymətlərin artması normal təcrübədir. Ona görə də əvvəlcədən planlaşdırma, əlavə xərclərdən qaçmağa və daha yaxşı variantları seçməyə imkan verir. Dövlət Turizm Agentliyinin hesabatına görə bu ilin yanvar-may aylarında Azərbaycana 9818 aviareys təşkil olunub. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə təxminən 23% çoxdur. Azərbaycana ən çox Rusiyadan, daha sonra Türkiyədən və Birləşmiş Ərəb Əmirliklərindən uçuşlar olub. Həmin dövrdə Azərbaycandan hava nəqliyyatı ilə sərnişin daşımalar 39% artıb. Ülviyyə Sabirqızı, Rahib Səfərov, İbrahim Orucov, Vəfa Şəhlayı, İqtisadi Zona.